Salam həmkarlar. Bizim bu günki mövzumuz Azərbaycanın iqlimi. İlkin başlığı Azərbaycan iqlimindən mən sizə dəstərlə izah edirəm. Siz də diqqətlə sonrakı videonun atanda dərsə qulaq asarsınız. Deməli, Azərbaycanda günəş radiasiyasının illik miqdarı biz bilirik ki, Azərbaycanda günəş radiasiyasının illik miqdarı 120-160 kilokalori bölünsün kvadrat santimetrdir. Yazırıq illik nə qədərdir. 120 160 kilokalori bölünsün kvadrat santimetrədə. Amma ki bu hər yerdə eyni deyil. Bura Naxçıvanda maksimum həftə çatır. Diqqət eləyin Naxçıvanda bax bu şkalaya diqqət eləsəz hər şey sizə aydın olacaq. Baxın, Naxçıvanda maksimum həddə çatır, çünki burdan üzü yuxarı Naxçıvanda var bax. Naxçıvan yüksək dağlıq hissələrində günəş şəddətinin illik miqdarı çoxdur. Elə orta dağlıq aşağı hissələrdə də çoxdur, amma ən yüksək Naxçıvanın yüksək dağlıq hissələrindədir. Bax diqqət eləyin 148-150 diqqət eləyin bax. Naxçıvanda bu göstərici nə qədərdir? Şərir orbiat düzündə 148-150-dir, bax bu aradadır. Bax bu hissələrdə. Görürsüz, yüksək dağlıq zonalarda 152-160-dır. Dağlıq daha tünddür də, yəni 150-dən çoxdur. 150-nin 160 arasındadır bax bu hissələr. Naxçıvanda ən yüksək göstəridiyi bu qədərdir. Sonra Kür ərazivalığında da günəşdə əsasən qiyməti 128-132-dir. Nəyə əsasən deyirik? Kür ərazivalığında 128-132 bax sarı rəng deyil bu. Görürsüz bax bu hissələri. Kür aracı valvında da 128-132 kilokalori olacaq. Orta dağlığa doğru radiasiya miqdarı biz atmosfer bölməsindən demişdik ki, azalır. Nə görə azalır? Çünki buludluluq artır orta dağlığa doğru. Orta dağlıqdan yüksək dağlığa doğru təkrər artacaq. Yəni orta alçaq dağlıqdan orta dağlığa doğru azalma müşahidə olunacaq. Orta dağdan yüksək dağlığa doğru artma müşahidə olunacaq. Bax belə bir şey ola bilcə. Deməli orta dağlığa doğru 120-124 kilokalori olacaq. Azərbaycan da deməli günəş radiasiyasının illik miqdarı 120-160 kilokalor bölünsün kvadrat santimetr arasında dəyişir. Naxçıvanda maksimum çatır, Şərir ordubat düzündə 148-150 də saxlayın. Dağlıq zonalarında 150-260 Əngsək göstəririz burdadır. Qırar zolağında 128-132 kilokalori bölünsün kvadrat santimetr. E, orta dağlıqda 120-124 kilokalori bölünsün kvadrat santimetrdə. Orta dağlığa doğru nəyə görə azalır? Buludluluq artırdıyə. 1500-1600 metr hündürlükdən sonra ol miqdar yenidən Yenə azdı. Böyük və kiçik Qafqazın hissək dağlıq zonalarında 3000 metrdən yuxarıda fikir verin 140-150 də təkrar artdı. Dəyərlər həmkarlar, keçək daha sonra mən sizə burdan digər hissəni izah eləyəsəm, baxın. Deməli Azərbaycan da havanın ortellik temperaturu. Ümumiyyətlə Azərbaycanın havanın ortellik temperaturu düzən ərazilərdə 14-14.5 dərəcə C-dir. 14, 14 10, 3 14 tam 10.5 dərəcə Selsidir. Düzəndə bura qeyd eləyir. Düzən zolmada. Sonra dağlara doğru 2000 metr yüksəklikdə ortelilik temperatur 4-5 dərəcə Selsidir. 2000 metr yüksəklikdə 4 3 5 dərəcə Selsidir. Eee 3000 metr yüksəklikdə 1-2 dərəcə Selsidir. 3000 metr yüksəklikdə 1-2 dərəcə Selsiada. Burdan hansı nəticəyə gəldik? Deməli, Azərbaycan da düzən ərazidən dağlığa doğru qalxdıqca havan temperatur aşağı düşür. Orta illik temperaturun 10 dərəcə Selsiədən yüksək olması əkinçilik üçün böyük əhəmiyyətə malikdir. Dağlıq iqlimi ehtiatlarına aiddidə bu. Orta illik temperatur 10 dərəcə Selsiədən yüksək olan ərazilər hansı ərazilər olacaq? Düzən ərazilərimiz olacaq xüsusilə. Yaxşı, bax məsələn, e, bunlar silək burdan. Digət zəhmət olması, indi bir balaca xəritə üzərində də iş aparacağıq. Bax, eee deməli havanın temperaturunun 0 dərəcə C-dən aşağı olduğu ərazilərə fikir verin. Bax, buran da də, da 0 dərəcə C-dən aşağı olduğu bax bu hissə bura Böyük Qafqazın yüksək dağlıq hissələridir, bax. Hamısı orta illik temperaturun 0 dərəcə C-dən aşağı olduğu hissələrdə. Məsələn, ə, orta illik temperaturun 10-14 dərəcə olduğu bax. Naxçıvan bu hissəsidir. Eee, Çixik Qafqazın bu hissələridir, mərkəzarı bölgəsidir buralar, Kür-Aradvalıq hissəsidir bu hissədir, görsəz həmkarlar. Daha sonra ə, orta illik temperaturun diqqət elin 14 dərəcədən yüksək olduğu hissələrə fikir verin. Görsəsəm Qarabağ, Kür-Aradvalıqın bu hissələridir bax bax bu hissələrdə hamısı orta illi temperaturun 14 dərəcə C-dən yüksək olduğu hissələrdə. Hansı nəticəyə geldik? Azərbaycan da dağ nətəyindən zirvəsinə doğru qalxdıqca havanın temperaturu azalacaq. Belə ki, düzən ərazilərimizdə 14-14.5 dərəcə C-si, 2000 metr yüksəklikdə 4-5 dərəcə C-si, 3700 metr yüksəklikdə 1-2 dərəcə C-si olacaq. Azərbaycanda yağıntıların paylanmasına diqqət etsək, görərik ki, respublikamızın ərazisində atmosfer yağıntılarının miqdarına, mövsümi və illik paylanmasına təsir edən əsas hava kütləsi əsas amil hava kütləsidir. Biz bildik ki, Azərbaycan subtropik enlikdə yerləşir və subtropik enliyə şimaldan mülayim, daha çox cənubdan tropik hava kütlələri, subtropik qismə mülayim yerləşir də. De. Ona görə resulkamızın ərazisində bir sıra hava kütlələri daxil olur ki, biz onlardan da inşallah danışacağıq. Hansı hava kütlələri? Arktik hava kütlələri, tropik hava kütlələri, mülayim hava kütlələri, daha sonra cənub sklonlarda orta asiya hava kütlələri və daha Azərbaycan daxilində formalanan hava kütlələri ki, bunlardan indi mən birazdan növbəti slaytta siz izah verəcəm. Azərbaycan Respublikasında yağıntıların paylanmasına, mövsümü paylanmasına, illik paylanmasına təsir edən əsas hava kütlələri. Sonra ərazinin relyefi, bir də Xəzər dənizi də. Respublikamızda ən az yağıntı qovustan cənub-şərqinə düşür. Diqqət elə söz görəcəksiniz bunu. Diqqət eləyin, bax. 200 millimetrdən az yağıntı, bax. 200 millimetrdən az yağıntıya fikir verin, görsüz bu hissədə bax bu hissələrdə 200 millimetrdən az yağıntı. Orda Abşeronun cənub, həmin bu hissədə Abşeronun cənub-şərqində, Qobustanın cərnişərqində məntəqələr var. Ələt, Putaj, Şubaniyə məntəqələrinə düşəcək. <coughs> sonra məsələn, e, Abşeronun yarımadasının cənub sahilinə düşür 150-200 millimetr. Daha sonra Kür arazoğalığıdır bu hissələrdir. Samur dəvətçovalığıdır. Naxtəvanın bu izdə arazoğ boyuzənüşlərində yağıntıların illik miqdarı nə qədərdir? 300 mm-dən az. Çox azdır da. Burada yəni ki, yağıntıların illik miqdarı az olması bura daxil olan hava kütlələrinin təsiri ilə də əlaqələndirmək oğurlar. Sonra yağıntıların miqdarı Xəzər dənizinin sahillərindən qərbə doğru nə olacaq? Artacaq. Diqqət, bu hissələrdə Xəzər dənizinin şərqindən qərbə doğru yağıntılar miqdarı artır, bir də dağ nətəyindən zirvəsinə doğru yağıntılar miqdarı artacaq. Dağlarda yağıntıların orta hündürliyə doğru çoxalır. <coughs> ən çox yağıntı Talış dağlarında müşahidə olunur. Diqqət eləyin, bu rəngə, bu rəngencələr də yəni məhz burdadır. Şir restortamızın ikinci ən rütubətli bölgəsi, birinci ən rütubətli bölgəsi Talış bölgəsidir. İkinci böyük Qafqazın canlı yamaçlarıdır. Bu hissəyə diqqət eləyiniz e, şəkildən rənglər alarından görəcəksiz. Sonra orta dağlıqdan yüksək dağlığa doğru yağıntılar miqdarının azalması müşahidə olunur. Diqqət ilin zəhmət olmasa, bu olsun bizim dağımız. Dağın ətəyindən orta dağlığa doğru yağıntı miqdarı artır. Nəyə görə? Çünki bulud var. Orta dağlıqdan yüksək dağlığa doğru nə olur? Azalır. Çünki buludu biz keçdik yuxarı. Aydın oldu həmkarlar? Bu şəkillərə də diqqət eləsiz, bu hissələrə də diqqət eləsiz hər şeyi başa düşəcəksiniz. Deməli respublikamızın ərazisində yağıntıların paylanmasına Azərbaycan daxil olan hava kütlələri böyük təsir göstərəcək. Respublikamızın ərazisinə daxil olan hava kütlələrindən danışaq. Respublikamızın ərazisinə daxil olur hansı hava kütlələri? Arktik hava kütlələri, sonra tropik hava kütlələri, mülayim hava kütlələri, cənub siklonları, Orta Asiya hava kütlələri və də respublikamızın daxilində formalaşan hava kütlələri. Yəni bu diqqət elə söz görərsiz ki, görərsiz ki, zəhmət olmasa bura baxaq. Deməli bax bunlar kontinental və dəniz arktik hava kütlələridir. Kontinental arktik, dəniz arktik. Yəni arktik hava kütlələridir. Bunlar mülayim hava kütlələridir. Görürsüz? Diqqət. Bunlar tropik hava kütlələridir. Bular cənub siklonlardır, bax bu hissədən gələnlər, bu isə Orta Asiya və kütlələrdə həmkərlər. Deməli diqqət eləyin. 1-ci başlayırıq. E, Buları yadda saxlayırıq. İndi başlayırıq Arktik hava kütləsindən. Arktik hava kütləsi respublikamıza əsasən şimal istiqamətindən daxil olur. 2 yarım tipi var. Kontinental Arktik, bir də dəniz Arktik. Şimal Buzl okyanunun Qara dənizi üzərində yaranır. Qışdaş soyuq, şaxtalı, az qarlı hava şəraiti yaradır. Kontinental arktik şimal buzlоkyanının donmuş səthi üzərində yaranacaq. Haqqında kara antisiklonunun təsiri ilə. Respublikamızın ərazisinə daxil olarak havanın kəskin dəyişməsinə, temperaturun azalmasına, küləyin güclənməsinə, qarın yağmasına səbəb olacaq. Hansı antisiklonun təsirindən yaranır? Kara antisiklonunun təsiri ilə yaranacaq qara və parəntenzlər üzərində formalaşacaq. Dəniz Arktik hava kütləsi şimal buzlu okeanın donmayan səthi, Şipsbergen, Grenlandiya adaları üzərində yaranır. küləkli, soyuq və nisbətən yağıntılı hava şəraiti. Dəniz hava kütlələri rütubətli olur. Necə şimal buzlu okeanın donmayan səthi üzərində Skandinaviya antisiklonunun təsiri ilə yaranacaq. Ölkəmizin ərazisinə daxil olarcək ney niyəcək temperaturun aşağı düşməsinə, yüklü yağıntılarının yağmasına səbəb olacaq. Daha sonra gəldik digər ə, hava kütləsi. Mülayim hava kütləsinə gəldik. Mülayim hava kütləsi e, deməli mülayim kontinental və mülayim dəniz. Mülayim dəniz rütubətli olacaq, mülayim kontinental və mülayim dəniz ə e, belə deyək su üzərində yaranacaq, mülayim kontinental quru üzərində yaranacaq. Diqqətli olun, mülayim kontinental qərbisi bir Qazaxstan, şərq Avropa üzərində formalaşacaq. Şimaldan, şimal-qərbdən, şimal-şərqdən ölkəmizə daxil olacaq. Qurudaxı temperatur aşağı düşəcək, yağıntı artacaq nisbətən. Yağıntılı hava şəraiti yaradacaq. Yağıntı artacaq, yox. Yağıntılı hava şəraiti yaradacaq. Mülayim dəniz Atlantik okeanından gəlir, Azor maksimumun təsiri ilə Ya düzlə saxlayın. Avropa üzərindən keçərək Azərbaycanə daxil olur. Havanın temperaturunun aşağı düşməsinə, buludluluğun artmasına, yağıntının artmasına səbəb olur. Nisbi rütubət göstəricisi nə olacaq? Artacaq. Sonra həmkarlar, deməli, Arktik hava kütləsindən danışdıq. Arktik hava kütləsindən danışdıq. Mülayim hava kütləsindən danışdıq, gəldik tropik hava kütləsi. Yayda cənubdan gəlir. İstər qış, istər yayda gələrsə temperatur qalxır. Qışda nadir hallarda gələ bilər. Şimali Afrikada, Ərəbistan üzərindən daxil olur, quru, tozlu istiva şərait yaradır. Deməli, tropik hava kütləsi dedik ki, cənubdan gəlir, xüsusilə Şimali Afrika və Ərəbistan yarımadaları üzərindən. Şimali Afrika, Ərəbistan yarımadaları üzərindən gələcək. <coughs> Şimali Afrika, Ərəbistan yarımadaları üzərindən gələcək subtropik antisiklonun təsirilə formalaşacaq. Azərbaycanə əsasən yayda daxil olacaq. İstər quru, isti və quru olması ilə səciyyələnəcək. Qışda quru, quru və mülayim hava əmələ gəlməsinə səbəb olacaq. Bu cümlələri mən sizə izah eləmək istəyirəm. Qışda mülayim hava kütləsi. Tutaq ki, e, tutaq ki, tutaq ki, bunun daxil olduğu subtropik enlişlərdə temperatur qış ayında tutaq ki, mənfi 8 dərəcədə. Tropik daxil olanda havanın temperaturu gəlib olacaq, məsələn, 1 dərəcə. Tropik istidə xüsusiyyətlərinə gətirir. Görürsüz, -8 qarqda oldu necə 1 dərəcə. Deməli, necə hava formalaşdırdı? Hə? Mülayim hava. Qış ayında müsbət 1 dərəcəsiz temperatur mülayim hava deməkdir. Aydın oldu. Demə tropik hava kütləsi hansı ərazilərdən daxil oldu? Şimali Afrika, Ərəbistan yarımadası üzərindən daxil oldu. Daxil olarkən qışda quru, mülayim havanın əmələ gəlməsinə səbəb oldu. Yayda isə isti və quru olması ilə seçiləndir. Sonra gəldik, həmkarlar. Deməli, cənub siklonlarına baxacağıq. Aralıq dənizi və Kiçi Asiya yarımadaları üzərindən yaranır. Ölkəmizə qərbdən cənub-qərbdən daxil olur, küləkli, yağışlı hava şəraiti yaradır. Yağıntılar ilin isti dövründə düşür, testə düşə bilən şeydir. Saat əqrəbinin ə, əksinə dövrədir, qalxan hava yaradır. Cənub siklonları, aralıq dənizi, Kiçik Asiya yarımadası və İranın şimal-qərbi üzərində formalaşır. Ölkəmizə daxil olarçan havanın temperaturu aşağı salır, buludlu və küləkli hava şəraiti yaradır. Cənub siklonlarını da dedik. Qaldı Orta Asiya hava kütlələri Xəzər dənizi üzərindən keçməklə Azərbaycan daxil olur. Yayda isti, qışda soyuq hava şəraiti yaradır. Xəzər elə bil ki, burada nisbətən yumşaldıcı rol oynayır. E, deməli, Orta Asiya hava kütlələri eyn adlı ərazidə, Orta Asiyada ictimai Asiya maksimum təsirlə formalaşır. İlin soyuq dövründə havanın temperaturunun aşağı salın bu hava kütlələri, ilin isti dövründə də temperaturun daha da güclənməsinə səbəb olur. Aydın oldu, həmkarlar. O təhz ona görə inə qaldı burda. <coughs> Ruslqımızın arasində Xəzər dənizi ilə quru arasında təzyiq fərqindən yaranan küləklər var. Yerli hava dövranı da deyəcəklər bunlara, yerli hava ə, yerli küləklər də deyəcək. Bunlardan biri Xəzridir. Xəzri ölkəmizə şimaldan, şərqdən gəlir, soyuq hava yaradır Xəzri. Abşirin və dəniz sahillərində formalaşır. Bəzi hallarda güclü olan bu küləklər təsərrüfatda ciddi ziyan vurur. Gəldik qila var. Cənubdan, cənub-şərqdən gəlir. Qışda havanı mülayimləşdirir, yayda havanı qızdırır qilabar. Bu küləklər qışda havanı mülayimləşdirir, yayda havanı qızdırır. <coughs> Sonra föhn küləklərindən danışacağıq. Föhn küləkləri dağlıq ərazilərdə ilin soyuq dövründə əsir isti küləklərdir. Soyuq dövrdə dağlarda qarı əridir föhün küləkləri. Yadda saxlayın. Təsərrüfatda da mənfi təsiri ilə səciyələnir. İsti quru olması ilə səciyələnir. Sonra Azərbaycan da bir külək var ki, cərmiz küləklərdir. Cərmiz. Cərmiz küləkləri xüsusən Talış dağlarında səhn isti küləklərdir. Cərmiz Talış dağlarında səhn isti cüləklərdir. Sonra gəldik dağ-dərə küləkləri. Diqqətli olun, dağ-dərə küləkləri e, dağlıq ərazilərdə yamacların qeyr-bərabər qızmasından yaranan təzyiq fərqindən əmələ gəlir. Dağ-dərə küləkləri gündüz dərədən dağa, gecə dağdan dəriyə doğru əsən küləklərdir. Gündüz dərədən dağa, gecə dağdan dəriyə doğru əsən küləklərdir. Sonra susqalıq küləklərinə e, aiddir. Daha sonra ağyel, qarayel Ağyel, qarayel ümumiyyətlə yadda saxlayın ki, 1 saniyə bunu slash. Hə. Ağyel, qarayel tropik hava kütləsinin təsirindən yaranır. Kür arazovalığında isti quru olması ilə seçilən ağyel, görürsüz. Kür arazovalığında isti quru olması ilə seçilən ağyel Gəncə, Qazaq, Qarabağ düzlərində güclü və tozanaqlı qarayel küləkləri əsir. Deməli Qür Araz ovalığında isti quru. Bu mislək diqqət eləyin zəhmət olmasa. Qür Arazda hansəsə isti quru ağyel Gəncə Qazaq düzündə Qarabağ düzündə Deməli, Gəncə-Qazaq-Qarabağ düzündə güclü və tozanaqlı qara kül. Deməli, fikir verin, Kür ərazivalığında isti, quru ağyəl, Gəncə-Qazaq-Qarabağ düzündə güclü və tozanaqlı qara kül küləkləri hər iki küləkli təsərrüfatında ciddi ziyan vuran küləklər deməklar. Bunları da yadda saxlasınız, daha xoş olar. Ə deməli biz e, Azərbaycan daxil olan hava kütlələrindən, havanın temperaturundan, yağıntıların paylanmasından, günəş radiasiyasının illik miqdarından danışdıq. E, görək başqa nə qaldı burada, həmkarlar? Başqa heç bir şey qalmadı. İnşallah mən sizə növbəti dərsimizdə Allah diyan olsun, e, Azərbaycan iqlim iqlim tiplərini izah eləyəcəm. Çox sağ olun, hər birinizə uğurlar arzulayıram.